tamamilə belə anarxiya, göz başına alırsa, yəni postuna məlumat verməlidir, orada telefon nömrəm var. 28 may 2019-cu il tarixində Novxanada keçirilən bayram tədbiri zamanı saxlanılaraq cərimə olunan Müsavat Partiyasının divan üzvü Tofiq Yaqublu məhkəmənin qərarından apellyasiya şikayəti verib. Amma Sumqayıt Şəhər Apellyasiya Məhkəməsinə verilən şikayətə onun iştirakı olmadan baxılıb. Tofiq bəy bildirir ki, ona məhkəmənin vaxtı haqqında heç bir bildiriş gəlməyib. Deməli, Abşeron rayon məhkəməsinin mənlə bağlı o inzibati qərarından biz apellyasiya şikayəti vermişik Sumqayıt Apellyasiya Məhkəməsinə. Çox təəssüf ki, bugünə qədər mənə məhkəmənin vaxtı haqqında heç bir məlumat verilməyibdir. Dünən təsadüfən öyrənmişəm ki, artıq bir dəfə məhkəmə təyin olunubdur. Sadəcə olaraq ayın 15-nə təxirə salınıbdır. İndi mən gedəcəm ayın 15-də saat 3-də, yəni 15-də olacaq. Amma belə çıxır ki, o təsadüfən o məlumat mənə verilməsəydi də, mən o ikinci məhkəmə haqqında da məlumat ala bilməcəyim. Tamamilə belə anarxiya, göz başına alırsa, yəni postuna məlumat verməlidir, orada telefon nömrəm var, ora SMS göndərə bilərlər, zəng edib deyə bilərlər. Heç bir məlumat verilmir ki, bu da məhkəmə sistemindəki islahatların dırnaq arası bir olurdu yəni. Xatırladaq ki, tədbirlər zamanı cərimələnən 8 nəfərdən Tofiq Yaqublunun, Mirzə Aydınlının, Ruslan Şərifovun və Nizami Abbasovun işlərinə baxılıb və hər birinin məhkəmə prosesi ayrı-ayrılıqda müxtəlif vaxtlara qədər təxirə salınıb. Bugün daha 2 nəfərin Şakir Əhmədovun və Adil Babayevin şikayətlərinə baxılacaq. Digər 2 nəfərin işindən isə hələ xəbər yoxdur. Onu da qeyd edək ki, məhkəmə iclasları şikayətçilərinin iştirakı olmadan keçirilir.